Qanunvericiliyə əsasən bu ilin noyabr ayında parlament seçkiləri olmalıdır. Bunu bugün Mərkəzi Seçki Komissiyasının iclasında komissiya sədri Məzahir Pənahov bildirib. O əlavə edib ki, seçkilərin müddəti önə də çəkilə bilər. Parlament seçkilərini nəzərə alaraq seçki komissiyalarının üzvlərinin maarifləndirilməsi ilə bağlı müəyyən işlərə artıq başlanılmalıdır. Bu il noyabrda parlament seçkiləri olmalıdır. Müddət önə də çəkilə bilər deyə o vurğulayıb.